Real TV Füzuli şəhərindədir. Füzuli şəhəri düz 27 il 2 ay Ermənistan silahlı qüvvələrinin işğalı altında olub və işğal müddətində Füzuldən qalan bu dağıntılardır yalnız. Füzuli şəhərində heç bir bina qalmayıb. Biz indi hansısa bir evin qarşısındayıq. Mən burada operatorumuzdan xahiş edəcəm göstərəsin. Burada darvaza olub. Darvazanın dəmiri yalnız qalıb burada. Və buradan vaxtı ilə işğaldan əvvəl ev sahibləri bu darvazadan girirlərmiş evlərinə və artıq ev də yoxdur, evin yalnız dağıntıları qalıb. İndi biz gəzə-gəzə nə qədər mümkündürsə sizə göstərəcəyik Füzuli şəhərinin hazırki vəziyyətini. Qeyd edim ki, Füzuli şəhəri 1993-cü ilin avqustunda işğal olunub. Həmin ilin sonunda Azərbaycan ordusunun keçirdiyi əməliyyat nəticəsində bir neçə kənd və Horadiz qəsəbəsi işğaldan azad olunsa da Füzuli şəhərini işğaldan azad etmək mümkün olmayıb və 27 il 2 ay Füzuli şəhəri Ermənistan silahlı qüvvələrinin işğalı altında olub. Nəhayət 2020-ci ilin sentyabrın 27-sində Azərbaycan ordusunun başlatdığı uğurlu əks həmlə əməliyyatı nəticəsində bir neçə rayon, o cümlədən Füzuli rayonu və Füzuli şəhəri işğaldan azad edilib. Bu oktyabrın 17-sində baş verib və oktyabrın 17-sindən Füzuli şəhəri Azərbaycan ordusunun nəzarətindədir. Görürsünüz, köhnə evləri, daha doğrusu evlərin qalıqlarını. Füzulidə heç bir bina qalmayıb. Yalnız Füzuli şəhərindəki avtovağzal binası sağlam tikili kimi yerində qalıb və sonradan Ermənistan silahlı qüvvələri tərəfindən inşa edilmiş bir hərbi hissə var və o hərbi hissə işğal müddətində işğal olunub və Füzuli şəhərində qalan tikililər arasında bir də o var. Füzuli şəhərində böyük mədəniyyət mərkəzi olub, şəhərin mərkəzində o mədəniyyət mərkəzi artıq yoxdur. Qeyd edim ki, Azərbaycanın baş prokuroru Kamran Əliyev bir neçə gün bundan əvvəl maraqlı bir açıqlama ilə çıxış etmişdi. Kamran Əliyev bildirmişdi ki, Füzuli şəhərində Azərbaycan ordusunun əsgərləri şəhəri işğaldan azad etdikdən sonra bayraq asmağa bina tapa bilməyiblər. Çünki binaların hamısı dağılmış vəziyyətdə olub və sonradan inşa olunmuş binadan Azərbaycanın şanlı bayrağı dalğalanmağa başlayıb. Görürsünüz bu evləri, bəlkə də mən heç vaxt Füzulidə olmamışam və Bakıdan bura gəldiyim müddətdə qeyd edim ki, Bakı və Füzuli şəhəri arasında 300 kilometrdən artıq məsafə var, amma vaxt baxımından çox gec gəlib sata bildik Füzuliyə, çünki işğal altında olan yerlərdə yol infrastrukturu elə vəziyyətdədir ki, hərəkət eləmək çox çətindir və hazırda Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi işlərə başlayıb və işğal altında olan ərazilər Cocuq Mərzanlı kəndi istiqamətindən başlayaraq yenidən yol çəkilir. Hələlik müvəqqəti yol çəkilir və sonradan yəqin ki, yeni yol salınacaq. Bu evi də görürük və burada deməli, ünvan da olub. Təəssüf ki, ünvanı oxumaq mümkün deyil. Oxuya bilmirəm, hansısa küçədir bura və o küçədəki evlərdən biridir. Bəlkə də heç ev sahibinin özü də bu evi bu vəziyyətdə tanımaz. Burada üstdə yazılara, işarələrə baxmağa çalışırıq. Burada da nəsə yazı var, amma təəssüf ki, oxunmur. Dom yazılıb kiril hərfləri ilə, amma başqa sözləri oxuya bilmədim ki, orada nə yazılıb. Yazılar artıq tanınmaz hava gəlib və orada görürsünüz, ulduza oxşayan işarələr var evin üzərində. Yenə deyirəm, bəlkə də ev sahibi özü də tanımaz evinin bu vəziyyətdə. Dediyim kimi, biz Bakıdan gələnə qədər mən bütün yol boyu Füzulinin işğaldan əvvəlki fotolarına baxırdım və güman edirdim ki, bura çatanda o binalardan hansınısa tapa biləcəm, amma təəssüf ki, o binaların heç biri yoxdur və
Füzuli şəhəri tanınmaz vəziyyətə salınıb, darmadağın edilib. Ermənistan silahlı qüvvələri və Ermənistan işğalçı rejimi Füzulidə yaşıllıqları da məhv edib. Əsl terror törədilib burada. 10 minlərlə hektar ərazidə yaşıllıqlar məhv edilib. 10 minlərlə hektar ərazidə Füzulinin suyu kəsilib və ağaclar gördüyünüz kimi əksəriyyəti quruyub, Füzuliyə demək olar ki, su verilməyib bu işğal müddətində. Füzuli şəhəri Azərbaycanın ən böyük şəhərlərindən, ən qədim şəhərlərindən biridir. Sonradan Füzulinin adı verilib bu şəhərə. Bu şəhərdə, təkcə şəhərdə yox, Füzuli rayonunda 150 minə yaxın əhali yaşayıb və sonradan Azərbaycan ordusunun, bayaq qeyd etdim, 93-cü ilin dekabrında keçirdiyi əməliyyatdan sonra 10 minlərlə Füzulili, sonradan işğaldan azad olunmuş kəndlər və Horadiz qəsəbəsinə qayıdıb, amma qalan kəndlərin və Füzuli şəhərinin sakinləri məcburi köçkün həyatı yaşayıblar 27 il, 2 ay və bu dəqiqədə hələ də yaşamaqda davam edirlər. Çünki hal-hazırda bura köçürülmə mümkün deyil, hələ tam minalardan da təmizlənib bitirilməyib bura. Minalardan təmizləndikdən sonra Füzuli yenidən inşa olunmalı olacaq. Çünki görürsünüz, heç bir tikili, heç bir ev sağ qalmayıb, hamısı dağılıb. Yalnız burada mən arxada bir ev görürəm, elə bil ki, o tam dağılmayıb. Elxan, zəhmət olmasa, gəl. Bu ev tam dağılmayıb. Burada bir ev olub, iki mərtəbəli və ev tam dağılmayıb. İçərisi dağılsa da tikilinin özü qalıb və nəhayət ki, tam dağılmamış bir tikili tapa bildik biz Füzuli şəhərində. Bayaqdan gəzirik biz Füzuli şəhərində, amma belə bu binaya kimi nisbətən sağlam qalmış bina görə bilmədik. Belə biz Füzuli şəhərini göstərməyə çalışdıq. Mən heç vaxt Füzulidə olmamışam, amma Füzulilər yəqin ki, göstərdiyimiz yerləri təxmini də olsa tanıyacaqlar. Və biz çalışdıq ki, bu 27 il, 2 aylıq həsrətdən sonra Azərbaycan ordusunun, müzəffər Azərbaycan ordusunun uğurlu əməliyyatı nəticəsində azad olunmuş Füzuli şəhərinin ən azı bir hissəsini sizə göstərə bilək. Bir daha qeyd edim ki, hələlik burada tam binalardan təmizlənmə başa çatmayıb, ona görə də şəhərdə hərəkət etmək təhlükəlidir və biz yalnız hansı yerlərdə ki, təhlükəsizdir, o yerlərdə hərəkət edirik və amma Füzulinin özünün mərkəzinə, şəhərə gəlməyin özü də bir qürurdur, bir şərəfdir və mən çox sevinirəm, şəxsən mən çox sevinirəm ki, mən teleradio günündə Füzuli şəhərinə səfər eləyə bildim və bu mənim üçün ən böyük hədiyyə oldu. İnanıram ki, Füzulilər üçün də bizim göstərdiyimiz görüntülər bir təsəlli olacaq. Azərbaycanın Cocuq Mərzanlı təcrübəsi var və inanırıq, ümid edirik və əminik ki, Azərbaycan dövləti Füzuli şəhərini yenidən yaradacaq. Burada yeni və müasir evlər, məktəblər, xəstəxanalar, məscidlər dikiləcək və Füzuli şəhəri tamam yeni görkəmdə olacaq. Mən bayaq qeyd etdim, yolda şəkillərə baxdım və gəldim, Füzulini tanımadım. İnanıram ki, bir müddət sonra mən yenə Füzuliyə gələndə Füzulini yaxşı mənada tanımayacağım. Bu dağıntıların yerində gözəl, müasir, böyük bir şəhər görəcəm.